bunu işten çıxartdılar, apardılar, qoydular Elmlər Akademiyası. Elmlər Akademiyasında başladı fırıldaqlarını orada davam elətdirməyə. Bu, bütün bunlar göstərir ki, bir insan anadan necə doğulubsa, ölənə qədər də elə yaşayır. Sözləri Ovqat.com saytının baş redaktoru yazar Heydər Oğuz Kanal 10-ca müsahibəsində KİVDEF-in icraçı direktoru Vüqar Səfərlinin məhkəmədə Əli Həsanovla yanaşı Ramiz Mehdiyevin də adını çəkməsinə münasibətini ifadə edərkən qeyd edib. Sıxmasın, Ramiz Mehdiyev 2019-cu ildə hakimiyyətdən uzaqlaşdırıldı, yəni prezident administrasiyasının xəbəri vəsiləsini uzaqlaşdırıldı. Mən ondan 7-8 il qabaq ona bir şeir yazmışdım, orada da yolunu göstərmişdim. Demişdim ki, vaxt getmək vaxtıdır, cənab kardinal. Artıq zamanı gözləmədən get, nəsə belə bir şeirim var. Ramiz Mehdiyev çoxdan getməli idi. Amma Ramiz Mehdiyev hələ də bir ipin ucundan yapışır, hələ də hakimiyyətdəki yerini, mövqeyini qorumağa çalışır. Bugün Elmlər Akademiyasında otura-otura müxtəlif işlər çevirir. İşlərlə məşğuldur. Ramiz Mehdiyevin ən gözəl yolu o, ona göstərilən ehtimalı doğrultmadı. O, mütləq etməlidir. Ona da mesajlar verirlər. Aqsaqqal kişiydi, bir 90 yaşa yaxın, indi yaşı vardı. Adama mesaj da verirlər. Deyirlər, get. Bu adam getmək istəmir. Bu adamın yol göstərirlər ki, belə getmək yolunu göstərirlər. O, hələ anlamaq istəmir ki, ona nə deyirlər. Yəni, əslində anlayır nə deyirlər. Amma görünür harasa bağlıdır. Həmən bağlı olduğu yerdən buna əmr gəlir ki, otursun. Heydər Oğuz bildirib ki, Azərbaycan xalqı ağsaqqala böyük hörməti olan xalqdır. Mən də onun haqqında nəsə demək istəmirəm. Amma bir insana nə qədər mesaj verərlər? Onun körəkənini tutdular, bastılar dama. Yəni, bu mesaj idi ki, sən artıq o adam deyilsən. Bunu işdən çıxartdılar, apardılar, qoydular Elmlər Akademiyası. Elmlər Akademiyasında başladı fırıldaqlarını orada davam elətdirməyə. Bu, bütün bunlar göstərir ki, bir insan anadan necə doğulubsa, ölənə qədər də elə yaşayır. Bu adam fundamentidir. Bu adam belə doğulub, belə yaşayır, belə də yaşayacaq, ölənə qədər də belə yaşayacaq. İndi amma indi bu belə yaşayacaq deyə biz Azərbaycan xalqı da əziyyət çəkməlidir bundan. Azərbaycan xalqı da gözləməlidir ki, indi mən istəmirəm onları öldür. Mən heç kəsə ölüm istəmirəm. Allah ona böyük uzun ömrü versin, 90 ildə bundan sonra yaşasın. Amma öz nəvələrin yanında, nəticələrin yanında, qucağına alıb bir vicdanla yaşasın, bir nətər deyilir, rahat yaşasın, özü də rahatlığa qovuşsun, bu millət də rahatlığa qovuşsun. Və nə qədər biz gözləyəcəyik belə, nə vaxta qədər biz bu korrupsiyonerlərin, Rusiyanın 5-ci kolonun əlində əsir, yesir qalacaq.